اِنَّ اللّٰهَ لَا يَغْفِرُ اَنْ يُشْرَكَ بِهِ وَيَغْفِرُ مَا دُونَ ذَٰلِكَ لِمَنْ يَشَاءَ. Bu şirk barisinde Muhammed İbn Abdülvahhab deyir ki, görün Allah ne deyir? Allah Teala özüne şerik koşanları bağışlamır. وَيَغْفِرُ مَا دُونَ ذَٰلِكَ. Ondan aşağı olan, yani şirk olmayan günahları ise istediği kese bağışlayır. Deməli, şirk təhlükədi yoxsa yox? Yadda saxlayın qardaşlar, vallahi alimlər deyirlər ki, şirkin təhlükəsini, necə təhlükəli olduğunu ən möhkəm görsədən ayə budur, deyir. İnna Allaha la yaghfiru ən yuşraqa bihi. Həmçinin şirkdən aşağı olan günah sahibinə ümid verən, yəni şirkdən gəlməmisən ki Allahın yanına, ən ümid verən möhkəm ayə budur, yəni. Və yaghfiru mə dunə dəlik limən yaşa. Aydındır. Lakin bu məqamda bu ayə ilə bağlı alimlər bir məsələni bəhs ediblər. Allah subhanahu ve teala Quranda deyəndə ki, innallaha la yaghfiru, la yaghfiru, bağışlamır. En yushraka bihi, şərik qoşanı. Burada böyük şirk nəzərdə tutulur, qəst edilir, yoxsa kiçik şirk də bura daxildir. Çünki biz baxanda görürük ki, nususda şirk iki darbda gəlib. Akbar və asğar. La yaghfiru en yushraka bihi deyəndə şərik qoşanı bağışlamır. Akbar qəst edilir, yoxsa asğar qəst edilir. Burada alimlərin iki məsləki var. Bir qrup alimlər deyiblər ki, şirk asğar burdadır. Daxildir bura ayəyə. La yaghfiru. La yaghfiru. Yəni, la yaghfiru sözünə daxil olur. Altındadır. Asxarda, akbarda. Niyə bunu deyiblər? Deyiblər ki, çünki şirk şirkdir. Şirkul asxar, şirk adlanır yoxsa yox? Adlanır. Allah şirk deyib yoxsa yox? Ümumdir şirk, düzdür? Ümumdursa, şirk asxarda içərisindədir. La yaghfiru. Başa düşüldü bunu deyənlər nə deyiblər? Lakin bunlar nə deyiblər? Bunlar deyiblər ki, la yaghfiru, yəni bağışlanmır. Şirk asxarda bağışlanmır, daxildir bura. O mənada ki, bağışlanmır. Şirkul asxar sahibi, həyatda şirk asxardan ölüb gedən, tövbə eləməyib. O mütləq və mütləq bağışlanmır. Yəni, o bizə günahlar var, Allahın istəyi altında olan. Onlar bağışlana bilir axı, istədi bağışladı. Və yaghfiru mədunə, və yaghfiru, bağışlayır. Mədunə dəlikə, ondan aşağı olan, düzdür, ona bağışlaya bilir Allah. Şirki isə, bağışlamır. Deyiblər ki, bağışlamır. Yəni, mütləq və mütləq tərəziyə qalxmalıdır o günah. Mütləq və mütləq tərəziyə qalxmalıdır o günah. Bağışlamır bu mənadadır. Yoxsa əks halda biz dəqiq olaraq bilirik ki, fərq var. Fərq var. Şirk akbardan asxarın fərqi var. Fərqlərdən də biri odur ki, şirk akbar səni cəhənnəmdə saxlayır əbədi. Asxar saxlamır. Aydındır. Şirk akbar sahibinin bütün əməllərini puç edir. Asxar puç etmir bütün əməlləri, həmin əməli puç edir. Aydındır. Şirk akbar sahibini dindən çıxardır, asxar çıxartmır. Yəni, bu fərqlərdəndir. Lakin bağışlanır, akbar bağışlanmır. Asxar bağışlanır yoxsa yox. Bu məsələdə ixtilaf baş verib alimlər arasında bağışlanmaq məsələsində, yəni qiyamət günü bir insan şirk asxar sahibidirsə, həyatda edibsə, tövbə etməyib, ölübsə, onun aqibəti nə yerdədir? Bir qrup alimə deyiblər ki, bağışlanmır sözünə daxildir, yəni mütləq tərəziyə qalxmalıdır. Tərəziyə qalxandan sonra hesaba, çəkiyə girir, müvazənəyə girməlidir. Müvazənəyə girməlidir. Əgər həsənətləri üstələyərsə, şirk akbar soldadır, həsənət sağdadır, həsənət üstələyərsə gedir cənnətə. Lakin biz bilirik ki, şirk asxar, akbar dedim, əstəxfirullah, asxar yəni, asxar soldadır, həsənətlər sağdadır. Həsənətlər üstələyərsə, gedir cənnədə. Lakin biz deyirik, şirk asxarın ağırlığı böyüdür, böyük günahdır, böyük günahlardan da böyüdür yəni. Yəni, var kəbəir var, şirk akbar, asxar daha pisdir, yəni bu daha böyüdür, yəni ağır ola bilər. Tərəzidə. Yəni, insan özünü təhlükəyə atmamalı və çəkinməlidir. Əgər yox, şirk asxar olan günahlar, yəni günahlar tərəfinə qoyulur axı, şirk asxarda günah üstələyərsə, ona sahibi gedir cəhənnəmə, Allah subhanəhu və teala nə qədər istəyir, yanır, yanandan sonra son mənzili cənnət olur, niyə? Çünki dedi ki, fərqlərdən şirk asxar sahibini əbədi
cəhənnəmdə saxlamır. Akbardan fərqli olaraq başa düşüldü. Yəni bağışlanmaq söhbəti bildiniz nə kimi yerdə dayanır? Yəni ayə daxil olub olmaması nə kimi yerdə bəhs edilir? Əhsən. Bir qrup alimlər deyiblər ki, yox. Ayədə Allah Subhanahu ve Teala deyəndə ki, innallaha la yaghfiru an yushraka bihi. Bura yalnız şirkul akbar aiddir. Allah Teala böyük şirki bağışlamır və salam. Kiçik şirk, ha. Kiçik şirk böyük günahların sırasındadır. Və yaghfiru ma dun zalika ayəsi bu tərəfinə girir. Ha bu tərəfinə girir. Yəni ondan başqa olan günahları isə ondan başqa olan sıradadır deyiblər. Şirk asğar. Və İmam İbn Qeyyim rahimehullah bu görüşü ikinci görüşü bir çox kitablarında tərcih edir. Ədda'u və dəva kitabında, Cavabül Kafidə və bir çox kitablarında və Şeyx Sədi Rahimallah bu görüşü tərcih edir ki, böyük günahların sırasındadır. Hər bir halda məsələ təhlükəlidir ki, təhlükəlidir yoxsa yox. Və Şeyxülislam İbn Teymiyyə Rahimallah birinci görüşü intisar edənlərdəndir. Birinci görüşü intisar edənlərdəndir. Yəni deyir ki, şirk bağışlanmır. Hər bir halda insan son dərəcədə ehtiyatlı olmalıdır. Hətta şirk əsxardan ola bilər ki, ayəyə daxil olsa, məsələn, bağışlanmayasa, Allahu Akbar.